Quranda bir ayə var. O qədər maraqlı ayədir. İlk əş düşünək bu ayənin barəsində. Allah Quran-ı Kərimdə buyurur, bunlar mənim məkrimdən arxayınlıq hiss eləyirlər. Məkr nədir ilahi? Məkr, yəni qəfildən insanı bir bəlanın tutması. Bir sən qəfildən başqa bir bəla gələ bilər. Bundan arxayınsan ki, gəlməz, günah məclisində gedib oturursan. Haram məclisdə, məsələn, Allah eləməsin, insan getdi oturdu. Sən nə qədər arxayınsan, yəni həmin an bəla gələ bilməz orada sənə. Bir günah eləyirsən, həmin o günahı eləyən vaxt sənə bəla gələ bilməz. Allah deyir, siz mənim qəfildən sizə bəla gəlməsinə arxayınsınız. Arxayınlıq hiss eləyirsən ki, olmaz. Mən indi bu işi görürüm, heç nə olmaz. Allah deyir, necə arxayınsan sən belə? Sən bunu arxayınsan. Vurdu birinin qəlbini sındırdı, aylarla gedib üzrxahlıq eləmir. Arxayınsan. Arxayınsan ölməyəcəksən, fürsətin olacaq hələ onun qəlbini ələ almağa, üzrxahlıq eləməyə.